Bəli. Bu günləri atam zəng vurub. Çox sağdır. Hava pisdir. Şərait yaxşıdır. Maskası keçirmə. Atan zəng vurub deyib ki, maskası sürmə. Siz nə demisiniz? Yaxşı. Mənə deyir ki, narahat olma evdə. Dediniz ki, narahat olmayın evdəyəm. Yəni gizlədirsiniz. Bəli. Səhər saatlarından davam edən küləkli, qarlı hava şəraiti sonrası Bakı yollarında vəziyyət necədir? Kanal 13 çəkiliş qrupu axşam saatlarında Bakı şəhərinin müxtəlif ərazilərində yollardakı vəziyyətlə tanış olub. Sürücülərin fikirlərini öyrənib. Bəli, qardaşım, yerlər sürücüləri, yol yaşdır. Biz sürmək olmur, qardaşım, gəlin. Sancınla qalıb içərisindir. Ya maşın deyil, maşın gözləsin, onların hamısı gözləyir. Çətindir, təbii ki, çox çətindir. Qarlı havada həm Jiguli ilə idarə etmək avtomobildə çox çətindir. 07 sürücüsü. Bəli, 07. Hansı ərazidə işləyirsiniz taksi xidmətində? Yəni buralarda, inşaatçılarda, Yasamalıda. Yəni buradan zakaz aradışsa əraziyə gedirəm. Bu gün qarşılaşmamışam, amma hadisə törədənlər çox olur. Yasamalıda çox şahid olmuşam. Amma heç kəsə göstərməsin. Amin. Allah bütün şoförləri qəzablardan qorusun. Qarın ən intensiv olduğu yer müşahidələrimiz zamanı yeni Yasamal ərazisində lentə alınıb. Suraxanı və Sabunçu rayonlarında isə demək olar ki, qardan əsər əlaməti yoxdur. Nəsimi rayonu ərazisində isə küləklə bərabər qar davam edir və bu saatda iş başında olan bəzi peşə sahiblərinə çətin anlar yaşadır. Kuryer işləyirsiniz bu soyuqda, qarda, boranda, xalqa xidmət edirsiniz, Allah köməyiniz olsun. Çətin deyil bu soyuqda işləmək sizə? Əlbəttə çətin. Gəlizdən daha çox zəhmət olmasa? Əlbəttə ki, çətindir. Çətindir, aydın. Neçə ilə kuryer işləyirsiniz? 9 il. 9 il. Qardaş, hansı ərazidə işləyirsiniz? Necə? Hansı ərazidə işləyirsiniz? Bu 20 yanvar kanatın təzi ərazidə. İndi belə işləyirsiniz, yəni saat, gün ərzində saat işləyirsiniz belə, təxmini. Nə saat? 3 saat, bəli. 15 saat. 15 saat. Allah sizə səbir versin, kömək olsun qardaş. Bu 15 saat ərzində sizi qohum mu deyim, ailədən deyim, zəng vurub maraqlanan olur belə? Bəli, bəli. Bu günləri atam zəng vurub, çox sağdır, hava pisdir, şərait yaxşıdır, maskası keçirmə. Atan zəng vurub, deyib ki, maskası sürmə. Siz nə demişsiniz, yaxşı? Mənə deyir ki, narahat olma evdəyəm. Dediniz ki, narahat olmayın evdəyəm. Yəni gizlədirsiniz. Bəli. İstəmirsiniz ki, narahat olsun. Bəli, narahat. Allah sizin əziyyətinizi istəməsin. Çox sağ olun, qardaş. Çox sağ olun. Minnətdarım.